Sakin olaq, bax bu mübahisələr lazım deyil. Ona görə biraz səbirli olaq, bəli Aqın bəy. Demək, mən bir daha əmin oldum ki, bu reklam vasitəsidir. Bu elə ailənin dağılmasının birbaşa səbəbkarı dana da bilərsən. Sən ananla bunun arasında olan bir-birini həzm eləməməkdir. Prinsip. Deyil, iki qoçu başı bir qazanda qaynamaq söhbətidir. İncimini, valla, yenə deyəcək ki, xoşuma gəlmirsən, sən danışma. Mən, biz gördüyümüzü gördük burada. Olur, yəni təsadüf də olsa olur. Biz adətən görmüşük ki... Ortada pərdə. Bəli, bəli. Biz adətən görmüşük ki, oğlan qızın valideynlərinə, qız da oğlan valideynlərinə öz valideyni kimi qəbul eləyir. Yəni, hörmət qoyur və belə də olmalıdır. Aqir, bir dəqiqə üzr istəyirəm. Mən bir daha xatırladıram ki, hər bir insanın xasiyyəti əsəbləşəndə üzə çıxır, səbir göstərməkdə. Bu Rəfiqə xanım var, Allaha and olsun o Rəfiqə xanımın kürəkəni olmağın özü böyük bir cəzadır kim üçünsə. Və mənim üçün çox maraqlı. Allah göstərməsin, hə? Amir müəllim, siz çox böyük hürmətlə Rəfiqə xanımı gətirib otuzdurdunuz buradakı. Fikirlərini çatdırsın. O birbaşa heç kəsə adiyyəti olmayan o bir kişinin üzünə anasını o cür təqdir eləmək bu heç bir mentalitetdə və heç bir əxlaq normasında yoxdur. Başqa bir məsələni də mən çox müşahidə elərdim, hürmətli ekspertlər də gördü. Bütün bu situasiya qarşısında Nərmin bir dəfə durub anasına demədi ki, ana, biz onsuz da özümüzü biabır eləyirik. Bir dəfə mən coşdum özümdən çıxıb salonu tərk elədim, uşaq istəmirəm, aliment istəyirəm. İndi də sən burada bu qədər ekspertlər... Gördün orada Nərminin hikəsi vardı anasına. Gördün orada Nərmin qəlbində anasını bağışlamırdı. Çox laqeydcəsinə gülürdü, elə bir zöv qalırdı bundan. Ayıbdır ya, özünüzə hörmət qoyun, bir qadınsız. Rəfiqə xanım, sən anasan, qaynanasan, nənəsən. Bu üç dənə qeyri-adi adları... Bilirsiniz sonra nə deyirsən, sən təhdid edirsən ki, mən Zərdaba köçüm, Rəfiqə deyirəm, gör onların başına nə oynatacaq. Sən kimsən, kiməsən, nə oynatacaqsan? Sən bir özünü idarə eləməyi öyrən, sonra kimisə başına oynat. Ayıbdır. Mən etibara üçün bu sözü demirəm, etibarın danası bir anadır. Sən qarşında kişini elə bir situasiya gətirirsən ki, o sənə ağzından çıxanı dedi. Bunlar da nədir, bu nə ayıbdır, bu nə bir abırçılıqdır. Və görünən o da bu hadisələr tez-tez baş verir, bax, bu burada yox. Tamamən doğru. Evdə tez-tez etibarla o qaynananın arasında bax, yenə gəldi. Özə məhsədim o ki deyirik, baxın, boşanma necə olub, Amil bəy? O ki gəlib Bakıya, bir müddət işləyib sonra işsiz qalıb, o qadın düz deyib. Gedib indi özü də işləyib, bunlara biraz kömək edib. Gətirdiyi üçün də başlayıb bu oğlana ağızda gələndirmək ki, yəni... Ona görə də çalışın qaynana. Mən bunu, indi hər nədirsə bunun qürurunu, mənliyin qırıb qoyub, bu arada baş götürüb gedib rayonuna, hətta qaçıb. Agil. Deyib gəlsən, gəlməsəm, mən çıxıb gedirəm. Mən həmişə... Mən qadın eləyib. Bəli, bəli. Mən, Agil, həmişə demişəm ki, Agil... Yəni, öz övladınıza kömək eləmişsiniz. Nəvələrinizə kömək, sizə məcbur eləyən yoxdur eləyib. Eləmişsinizsə, insan eləyini deməz, başa vurmaz. Burada onu deyirsinizsə, evdə onun 10 qatına o başa vurur. Bircə dəqiqə, evladına kömək eləyib, nəvələrinə kömək eləyib. Nə qədər? Nə qədər? Ara kimi? Ara kimi? Mən onu dəstəkləmirəm, Vahid müəllim. Deyirəm, yaxşılığı başa vurmazlar, o mənada deyirəm. Agil, mən orasını demirəm də. Mən həmişə deyirəm ki, biz burada oturanda ekspertik, oraya gedirik, o tamaşaçı olur. Özə ziyalı, ortadan bir tamaşaçı sıradan yox da. Yəni, zövqümüz var, tələbimiz var ekranla. Bütün qonşu ölkənin də kanalların izlirəm. Özüm də çıxıram buraxı. Jirinovski Allah Fugaçovanı təhqir eləyəndə seçki qabağı. Afarıcı deyir ki, Allah Fugaçov adını tarixə yazdırıb, özünü batırırsan, getmə qabağa da, dayan. Sizi bizdə küsədən soruşurlar, etibarın işi nə oldu? Siz burada qəhrəmana çevrilirsiniz. İndi neçə min, 100 min bilmirəm, adam baxır mı, həm ilə imkanım yox, yoxluyum. Baxsın da, bəli, İngiltərədən zəif vurublar tezdən. Siz burada qəhrəman da ola bilərsiniz, özü yandıra da bilərsiniz, bir ifadə zinə. Bir sözüzünə, hərəkətizünə. Amir, mən bircə şey dərk edirəm bu dünyada. 73 yaşa çatmışam. Azdan çoxdan yaşım var və yaşadığım həyatdan nəticə çıxartmışam. Bircə şey deyim. Günlərin bir günü uşaqlarım kiçik idi. Qızım, hələ oğlum yox idi qızım. Deməli, elə oldu ki, mən qızımı əlimdə saxlayıram.
Əlimdə saxlayıram, yoldaşım da iş görür. Öldə, mən anamgillə bir yerdə yaşayırdım. Birdən uşaq başladı ağlamağa, yoldaşıma göstərdim ki, bu uşağı götür də. Belə şey eləyəndə gördüm, yoldaşım çaşıb qalıb, başa düşürsən, böyük bir ailəyə yemək hazırlamağa qoyan bir an. Belə, mənə belə elədi ki, deyəndə, görürsən, içi çaşmışam. Belə deyəndə, anam birdən qayıtdı, ay qızey, mən sənə ali səvatlı oğul verməmişəm ki, sən mənim oğluma belə eləyəsən. Bəli, belə deyəndə, təmiz söhbət, ailədə kişilik söhbəti var. Belə deyəndə, anamı da Allahımdan sonra istədiyim ikinci varlıq anam idi, başqa söhbət ola bilməzdi. Ölənlərimiz rəhmət. Gördüm kişiliyi mərdən gedir, dedim mama, dedim nədir? Dedim mama, mən ailə qurmurdum, sən niyə evləndirdin məni? Dedi oğlum, ailə qurdum ki, qurdurdum ki, kişi olasan. Dedim, əgər mənim kişiliyimi istəyirdinsə, icazə ver, onun dərsini mən verim. Sən niyə mənim ailəmin içində girişirsən? Söhbət bundan gəlir. Ailədə kişi olmayanda, ailədə kişi olmayanda, qadın arxasız qalanda, bax, bu günə düşür. Amil bəy, mən bir şey deyim. Bu bir tövsiyədir. Hər bir ataya tövsiyə edərim ki, o oğlunu evləndirilməmişdən öncə bir bəhanə ilə, bir yolla ailəni 5-6 aylıq bir yolla oğluna yönləndirsin. İdarəsi üçün. Ümumi ailə. Həm bazarlığını, həm anasının, bacısının, kiçik qardaşının qarşısında qalmağı. Əgər o oğul o 5-6 ayda o funksiyanı yerinə yetirə bilərsə, bil ki, o başqasının qızına da sahib ola bilər, ailə sahibi ola bilər. Əgər anasına, bacısına, kiçik qardaşına ata əvəzi ola bilmirsə, ailə başçısı ola bilmirsə, çətin o ailə başçısı olsun. Mən elə düşünürəm yəni. Aydındır, aydındır. İndi gələk, bəli, tanım mənim. Xoş gördük bir daha. Amma 1% qoyurda bir dənə əlavə edim ki, əgər o ata özü kişi deyilsə, özü idarə edə bilmirsə, valla uşaq da ona oxşayacaq. Əslində qalsa, uşaq gözü ilə nə görürsə, onu eləyir. Amma, Tağım əllim, mən sizin başqa çitatınızı bayaq elan elədim. Tərbiyə verən özünə tərbiyə vermək lazımdır. Bunların taliyi gətirməyib, çıxıblar bura. Yaşlı başlı qadınlar bir-birinə ifadə işlətdilər ki, az qala burada qan düşdü. Əgər biz buyuqsa, 60-70 yaşında. Allah ki, bax, məsələ budur. Uşaqlarımızdan nə tələb edəcəyik? 20 yaşında, 25 yaşında adam. Nə nümunə olacaq? Aydın da. Belə baxıram, belə çox sakit, mehriban gedir. Bayaqdan göz gəzdirdim. Göz gəzdirdim ki, bir nəfər yoxdur burada. Sən demə, elə bütün o zəlzələni eləyən həmin adamın. Anası, indi çıxartmışam buradan. Orada? Sən vaxtı qarışdıranda anasını indi çıxartmışam buradan. Çox maraqlı ki, elə qəşək sakit. Anası, baba, adın çəkən kimi oradan reaksiya verdi. Səndən deyil, səndən danışma. Ümumi baş verənlərdən danışır, ümumi baş verənlərdən danışır, ona görə xahiş edirəm, sakit olun. Çox maraqlı, bak görsən də sakit, sən evdə biləyim. Tamam, mənim, sus da, heç o sualın yeri idi. Mənim, elə bayaq onu dedim ki, bu ailə o ana ilə etibarın arasında olan çaxlaşmanın qurbanı olur. İndi hər halda ilahə birazdan qoşulacaq, ilahə qoşulacaq.